Paşayevlər klanının ikinci güc adamı Nərgiz Paşayevadır. Nərgiz Paşayeva haqqında çox yerdə məlumat getməsə də, onun biznesi və sərvəti haqqında bizdə geniş məlumatlar var. Birinci Lady'nin bacısının əsas biznesi otelçilik və restoranlardır. Dünyanın dört bir yanına onun sərvəti səpələnib. Bakıda Abşeron Mariotdan tutmuş, Türkiyənin bir neçə şəhəri, İtaliyanın adalarında belə Nərgiz Paşayevanın zəncirvari restoran və otel şəbəkəsi var. İstanbul Ticaret Palatasının açıqladığı məlumata görə, Nərgiz Paşayeva ve kızları otel xidmətləri sahəsində fəaliyyət göstərən 13'lər Turizm İnşaat Sənaye ve Ticaret Limited şirkətini yaradıblar. Əsas hissəsi Nərgiz Paşayeva məxsus olmaqla İstanbul'un Beşiktaş məhəlləsində qurulan şirkətə 1 milyon dollar sərmayə yatırılıb. Şirkətə kızı Ülviyə Rəhmanova başçılıq edir. 2015-ci ildə Ülviyə 50 min avro ilkin sərmayə ilə yenə də Beşiktaşda restoran açır. Rəsmi məlumata görə, restoran, Nərgiz Restoran İşletmeciliği, Qida və Turizm Sənaye Ticaret Limited şirkəti olarak fəaliyyət göstərir. Paşayevlərin ailə biznesi, Amerika diplomatının dili ilə mətbuata gətirən Wikileaks Nərgiz Paşayevanın Nərgiz kosmetika məhsulları istehsal etdiyini deyir. O zamandan ailənin biznes şəbəkəsi xeyli böyüyüb. Bakulayının araşdırmasına görə, Nərgiz Paşayevanın böyük yatırımlarından biri də İtaliyanın Sardin və Sicilya adalarındadır. Hər iki adada ümumilikdə 34 mülk, otel və restoranı var. Bu otellerin əraziləri 400-700 kvadrat metr arasındadır. Mülklər sahilyana ərazi yerləşdiyindən 400 kvadratlıq bir otelin ortalama qiyməti 7 milyon avrodur. Bu hələ ərazisi ən kiçik olan otelin qiymətidir. Bundan əlavə Nərgiz Paşayevanın şəxsən özünə və qızlarına məxsus yaxtalar Sardin adasında tez-tez gözə dəyir. Paşayevlərə məxsus yaxtanın qiyməti 27 milyon dollardır. Britaniya qəzetlərinin yaydığı məlumata əsasən, Nərgiz Paşayeva və ailəsi offshore şirkətlər şəbəkəsi vasitəsilə ölkənin ən zəngin qızıl, gümüş və mis yataqlarına nəzarətə sahiblənib. Bakulayın araşdırmasına əsasən, Nərgiz Paşayeva həm də Lomonosova adına Moskva Dövlət Universitetinin Bakıda açılan filialının rektordur. Filial daha çox qəbul imtihanlarında bal yığa bilməyən tələbələrə fakültələrdə yer satmaqla məşhurdur. Burada hər fakültənin qiyməti var. Bir tələbə yeri 60 min dollardır. Bura qəbul olunduqdan sonra hər imtihana görə tələbədən pul alındığı deyilir. Məzun olanda diplomun qiyməti 15-20 min manat arası dəyişir. Rus mətbuatının açıqlamasına görə Nərgiz Paşayeva təhsilini uğurla başa vurmasa da Mircəlal Paşayevin nüfuzuna görə ona fərqlənmə diplomu verilib və dissertasiya işini də özü yazmayıb.